Uşaq pulu verilsə, valideyn tənbəlləşir düşüncəsi cəmiyyətin bugünkü reallığını görməməkdir. İnkişaf etmiş ölkələrin çoxunda uşaq pulu var və bu yardım insanların işləməməyə yox, ailə qurmağa, övlad böyütməyə, gələcəyə daha güvənlə baxmağa təşviq edir. Uşaq pulu sadəcə maddi yardım deyil. Bu, dövlətin sənin övladın mənim üçün də dəyərlidir mesajıdır. Bir uşaq böyüyəndə hiss etməlidir ki, bu ölkə onu qoruyub, sahib çıxıb. Sabah əskər gedəndə də vətənin çörəyini yemiş, qayğısını görmüş bir insan kimi qürurla getsin. Qorxu və ya qırılmış ümidlərindən deyil. İstər 100 manat olsun, istər bundan da daha az olsun. Məsələ məbləğ deyil, verilən dəyər hissidir. Bugün evliliklər azalır. Səbəb nədir? Çünki bugünkü evlərin azalması gənc ailələr evlənməkdən qorxur. Statistika çox ağırdır. Hal-hazırda evlənən sayı azalıb və boşananların sayı artıb. Orta maaş 500-600'dür. Kirayələrin də qiyməti 500-600'dür. Evlər isə 100 minlərdən daha çox qiymətədir. Və gənc bir oğlan və gənc bir qız halal zəhmətlə necə ev alsın? Hər bir insan kamera önünə keçib müğənni, aktrisa, bloger ola bilməz. Yəni, bunu düşünmək lazımdır. Bir məsələ də var ki, cəmiyyətin çox vaxt analığı iş görmür. Hal-hazırda konstitusiyada gördüyüm bir neçə maddədə ata işləyərsə, o zaman bilmirəm, yəni atanın işi ölçülər və pulun bölünməsi belə deyək. Niyə ananın işi iş sayılmır? Analıq vəzifəsi niyə iş sayılmır? Halbuki bir ana insan yetişdirir. Gələcəyin vətəndaşını, əskərini, müəlliməsini, həkimini böyüdür. Analıq özü böyük əməkdir. Əgər dövlət belə, yəni bir çox dövlətlərdə bilirəm bu yoxdur, analıq maaşı olmasa da, amma ən azından elə şərait yaratmaq lazımdır ki, işləyən ana baxıcı tutmağa, uşağın sağlam böyütməyə imkanı olsun. Və əlbəttə ölkənin keçirdiyi, belə deyək, 90-cı illərdən bura çox ağır müharibələrdən keçmişik. 20 yanvar faciəsi, Xocalı, Mart soyqırımı, 1-ci Qarabağ, 2-ci Qarabağ müharibəsi və bugün Qarabağın qurulmasını hamımız anlayırıq. Əgər çıxıb desəydilər ki, hələ ki dövlətin büdcəsi sadəcə Qarabağ üçün ayrılıb, yenə də canımız fəda, yenə də belə deyək də düşüncəmiz fəda, yenə də yığdığımız məbləğ belə fəda, yəni bizim gözlədiyimiz uşaq pulu belə fəda olsun. Amma bugün çıxıb demək ki, uşaq pulu tənbəlləşdirir çox ağır bir cümlədir. Çünki vətən üçün can verənlərə bizim canımız qurban olsun. Amma güclü dövlət yalnız torpaq qurmaqla deyil. İnsan yetişdirməklə də güclənir. İnsanların vətən sevgisini çətinlik və ümidsizliklə yox, dəyər və qayğı ilə böyütmək lazımdır. Qoy hər evdə böyüyən övlad bu ölkəyə sevgi ilə bağlansın. Qorumaq istədiyi vətənin də onu da qoruduğunu hiss etsin. Başa düşdünüz nə demək istəyirəm?